Bismillahirrahmanirrahim. Aziz Müslümanlar, bizim çok sevdiğimiz kardeşlerden biri, Arif kardeşimiz dünyasını değişip, İnna lillahi ve inna ileyhi raciun. Biz onunla uzun iller kardeş olmuşuz. Ümid edirəm ki, Allah bizi cennet ehlinden eder ve cennette de bir yerde olarak. Bizde olan məlumata göre bu kardeşe bugün əsr namazında Qaraçuxur məscidində cənazə namazı qılınacaq. İmkan daxilində onun cənazəsində iştirak etsəniz və onun üçün dua etsəniz, həm sizin üçün, həm də onun üçün yaxşı olar. Siz bu əməlinizə görə bir dağ boyda savab qazanarsınız. O da cənnətli olmağa yaxın olar. Çünki səhih hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm demişdir. Siz müminlər Allahın yeryüzündə olan şahidlərisiniz. Siz hansı müminin əməli salih insan olduğuna şahidlik etsəniz, Allah ona cənnəti nəsib edər. Mən şahidlik edirəm ki, bu qardaşımız əməli salih, sadiq və həlim xasiyyətli qardaşlardan olub. Mən onun kiminsə xətrinə dəydiyini görməmişəm. Ələl xüsus da mənə qarşı çox mehriban olub. Allaha dua edin, onun sorğu-sualını asanlaşdırsın. Qəbirdə verilən suallara cavab verə bilsin. Allah onun günahlarını bağışlasın, ona rəhmət eləsin və onu Firdovs cənnətinin sakinlərindən etsin.